Rusiya Prezidenti Vladimir Putin xalqa müraciət etdi. Putin müraciətində Moskvada Krokus City Hall ticarət mərkəzində baş verənləri qanlı və barbar terror hücumu adlandırıb. O bildirib ki, onlarla dinç, günahsız insan terror aktının qurbanı olub. Putin doğmalarını və yaxınlarını itirən hər kəsə başsağlığı verib. Rusiya Prezidenti martın 24-ünü milli matəm günü elan edib. O vurğulayıb ki, istintaq və hüquq mühafizə orqanları terror aktının bütün təfərrüatlarını müəyyən etmək üçün əllərindən gələn hər şeyi edəcəklər. Bu hadisədə kim iştirak edibsə, hər kəsi müəyyən edib cəzalandıracağıq. Terror aktının bütün icraçıları, təşkilatçıları və sifarişçiləri ədalətli cəzalarını alacaqlar deyə Putin bildirib. Krokus City Hall'da terror aktı törətməkdə şübhəli bilinərək saxlanılan şəxslər istintaq hərəkətləri üçün Moskvaya gətirilib. Bu barədə Rusiya kütləvi informasiya vasitələri yerli hüquq mühafizə orqanlarındakı mənbələrə əsasən məlumat yayıb. Qeyd olunur ki, bütün zəruri əməliyyat tədbirlərinin həyata keçirilməsi üçün istintaqa 48 saat vaxt verilir. Bundan sonra istintaq komitəsinin mərkəzi aparatı həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı vəsatətlə məhkəməyə müraciət edəcək. Bundan əvvəl Rusiya Prezidenti Vladimir Putin vətəndaşlara müraciəti zamanı Krokus City Hall'da terror aktını törədən 4 nəfərin hamısının tapılaraq saxlanıldığını təsdiqləyib. Dövlət başçısı terror aktında iştirak edənlərin hamısının ən ağır cəzanı alacağını əmin edib. Zelenski də Krokus teraktı barədə danışıb. Putin və ətrafını əclaflar adlandırıb. Rusiya Prezidenti Vladimir Putin və digər əclaflar Krokus City Hall'da baş verən teraktda başqasını günahlandırmağa çalışırlar. Bu sözləri Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Moskvada baş verənlərdə açıq aydın Putin və başqa əclaflar günahı başqasının üzərinə atmağa çalışırlar. Onların həmişə eyni üsulları var. Daha əvvəl də olub. Evlər partladıldı, edamlar partlayışlar oldu. Həmişə başqalarını günahlandırırlar deyə Zelenski bildirib. Böyük Britaniya Moskva vilayətindəki Krokus City Hall'da baş vermiş terror aktı fonunda Rusiya Prezidenti Vladimir Putinə xəbərdarlıq edib. Bu barədə Telegraf nəşrinə Britaniya Təhlükəsizlik Xidmətlərindəki yüksək vəzifəli mənbə bildirib. Nəşr qeyd edib ki, Putin bundan Ukraynaya qarşı müharibəni gücləndirmək üçün bəhanə kimi istifadə edəcək. Putinin bütün bu hadisələri Ukraynanın üzərinə atması təəccüblü deyil. Çünki o, Rusiya daxilində parçalanma olmadığını iddia edərək Rus xalqını daha da aldatmağa çalışır. O, bu uydurma ilə Ukraynada qeyri-qanuni başlattığı müharibəni gücləndirmək istəyir deyə nəşr qeyd edir. Araz Ağalarov da danışdı. 20 ildə belə bir şey olmamışdı. Moskvada yerləşən Krokus City Hall'un sahibi Araz Ağalarov ilk dəfə olaraq martın 22-sində konsert zalında baş verən terror aktına münasibət bildirib. O, oğlu Emin Ağalarov və filial direktoru Roman Qraçovla birlikdə hadisə yerinə baş çəkib. Dəhşətli faciə baş verdi. Artıq deyildiyi kimi, son 20 ildə belə bir şey olmamışdı, Araz Ağalarov bildirib. Onun sözlərinə görə terrorçular konsert zalına qapıdan deyil, qonşu sərgi mərkəzinin pəncərəsindən daxil olublar. Əllərində avtomat, gördükləri hər kəsə və hər şeyə atəş açmağa başlayıblar. Bir mühafizəçi həlak olub, digəri yaralanıb. Onlar heç mühafizəçi də deyirlər, biz onlara nəzarətçi deyirik, deyə Araz Ağalarov bildirib. Araz Ağalarov baş verənləri ümumbəşəri dəyərlər baxımından izah olunmaz hadisə adlandırıb. Rusiya iki addım atmağa hazırlaşır. Bununla da özünə ziyan vuracaq. 11 sentyabr terrorunu həyata keçirənlərin əksəriyyəti Səudiyyə Ərəbistanı vətəndaşı idi. Bu ölkə Amerika Birləşmiş Ştatlarının müttəfiq olduğundan Vaşinqton Ər-Riyada qarşı tədbir həyata keçirmədi. Terroru Əl-Qaidə lideri Üsama Bin Laden planlaşdırmışdı. O isə keçmişdə Səudiyyə Ərəbistanı vətəndaşı olsa da Əfqanistan dağlarında gizlənirdi. Bu sözləri politolog Elxan Şahinoğlu bildirib. O qeyd edib ki, 11 sentyabr teraktında iştirak edənlər Almaniya universitetlərində təhsil alan ərəb gəncləridir. Səudiyyə Ərəbistanının terrorla heç bir əlaqəsi yox idi. Eyni sözləri Moskvada terroru törədənlər barədə də demək olar. Terrorçular Tacikistan vətəndaşlarıdır. Tacikistan, Rusiyanın müttəfiqi, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Rusiyada, Moskvada törədilən terrora görə Tacikistana qarşı hər hansı tədbir görməyəcək. Tacikistanın terror olayına aidiyyəti yoxdur. Buna baxmayaraq, Moskvanın siyasi dairələrində iki mövzu gündəmə gətiriləcək. Birincisi, Rusiya ərazisinə daxil olan Mərkəzi Asiya ölkələrinin vətəndaşlarına qarşı viza rejiminin tətbiqi və ya onların xüsusi qaydada yoxlanılması tələb ediləcək. İkincisi,
Başda paytaxt Moskva olmaqla Rusiyanın şəhərlərində çalışan Mərkəzi Asiya vətəndaşlarının bir qisminin deportasiyası tələb ediləcək. Rusiyanın müttəfiq ölkələrinin vətəndaşlarına qarşı viza rejiminin tətbiqi Mərkəzi Asiyada mənfi qarşılanacaq və bu münasibətlərə də öz təsirini göstərəcək. Miqrasiya qaydalarının sərtləşdirilməsi isə Rusiyanın özünə əlavə problemlər yaradacaq. Rusiyanın miqrant işçilərə ehtiyacı var. Moskvadakı terror olayı təsdiq etdi ki, terror təşkilatları məhz Rusiyaya keçid üçün viza tələb olunmayan miqrantlar içərisindən tərəfdarlar seçir və onları qatilə çevirirlər. Bu olaylardan isə heç bir günahı olmayan, Rusiyada ağır işlərdə çalışaraq ailələrinə cüzi maliyyə göndərmək məcburiyyətində qalan miqrantlar əziyyət çəkəcəklər deyə politoloq Elxan Şahinoğlu vurguluyor. Krokus terrorçularının başçısı bütün sirləri açdı. Moskvadakı Krokus City Hall kompleksində baş verən terror aktını törədən şəxslərin başçısı olduğu iddia edilən şübhəli şəxs saxlanılıb. Sosial şəbəkələrdə onun dindirilməsinin görüntüləri də yayılıb. Şübhəlinin sözlərinə görə o magistral yolda yerləşən yataxanada Muhammed adlı şəxslə yaşayıb. Daha sonra terrordan 10-12 gün əvvəl Telegramda Abdullah adlı şəxslə tanış olub. Abdullah qohumlarından avtomobil alaraq taksi kimi işlədib. Saxlanılan şəxslə tərcüməçi vasitəsilə tacik dilində ünsiyyət qurulub. Xatırladaq ki, bundan əvvəl daha bir şübhəlinin dindirilməsinin görüntüləri yayılıb. O 500 min rubl, Azərbaycan pulu ilə desək, təxminən 9200 manat müqabilində terror törətdiyini etiraf edib.